Salam, hörmətli tamaşaçılar. Universitet televiziyasının xəbərlər proqramı efirdədir. Naxçıvan Dövlət Universitetinin Fizika Riyaziyyat Fakültəsində Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin 95 illiyinə həsr olunmuş elmi praktik konferans keçirilib. Universitetin elmi işləri üzrə prorektoru Doçent Mübariz Nuriyev tədbiri açaraq dahi siyasi lider, böyük şəxsiyyət Heydər Əliyevin həyat və fəaliyyətinin gənclərimiz üçün örnək olduğunu deyib. Vurğulanıb ki, Heydər Əliyev ömrünü Azərbaycan xalqının rifahına həsr edib. Onun həyata keçirdiyi uzaq görən siyasəti nəticəsində Azərbaycan bugün müstəqillik yolunda inamla irəliləyir. Prorektor bildirib ki, ulu öndərin ömür yolunu və siyasi irsini öyrənmək hər bir Azərbaycanlının borcudur. Ümumi Riyaziyyat Kafedrasının müdiri fəlsəfə elmlər doktoru Məmməd Hacıyev Heydər Əliyev və milli dəyərlər, ümumi və nəzəri fizika kafedrasının müdiri Doçent Fərman Qocayev, Heydər Əliyev haqqında xatirələrim, riyaziyyat və informatika müəllimliyi ixtisasının 3-cü kurs tələbəsi, prezident təqaüdçüsü Bətülə Əlizadə, Heydər Əliyev və Azərbaycan təhsili adlı məruzələrlə çıxış ediblər. Çıxışlarda Heydər Əliyevin şərəfli həyat yolundan ölkəyə rəhbərliyinin hər iki dövrdə həyata keçirilən və ölkə həyatının bütün sahələrini əhatə edən uğurlu islahatlardan danışılıb. Qeyd olunub ki, Azərbaycanda dövlətçilik ənənələrinin 20-ci əsrin sonlarında bərpa edilib zənginləşdirilməsi, Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsi, onun əbədi, dönməz xarakter alması, ölkəmizin dinamik iqtisadi inkişaf yolu ilə inamla irəliləməsi, onun beynəlxalq nüfusunun sürətlə artması Heydər Əliyevin səmərəli fəaliyyəti sayəsində mümkün olub. Sonra bir qrup tələbəyə Yeni Azərbaycan Partiyasının üzvlük vəzifələri təqdim olunub. Nərmin Cabarova, Nərmin Rəhimova, Talih Haqverdiyev, UTV Xəbər. Naxçıvan Dövlət Universitetinin İqtisad Fakültəsində ümumilli lider Heydər Əliyevin anadan olmasının 95 illiyinə həsr olunmuş Heydər Əliyev və İqtisadi İnkişafın Azərbaycan modeli adlı elmi konferans keçirilib. Konferansı giriş sözü ilə açan Universitetin Həmkarlar İttifaqı Komitəsinin sədri Doçent Elşən Məmmədov qeyd edib ki, ümumilli lider Heydər Əliyevin əsasını qoyduğu və Prezident İlham Əliyev tərəfindən daha da inkişaf etdirilən strateji kurs Azərbaycanı qlobal zirvələrə doğru gedən ölkələr qrupunda öncül mövqeyə çıxarıb. Diqqətə çatdırılıb ki, ölkənin inkişaf səviyyəsində ciddi kəmiyyət və keyfiyyət dəyişiklikləri günbəgün artan istiqamətdə davam edir. Heydər Əliyev və İqtisadi İslahatlar adlı çıxışında İqtisad Fakültəsinin dekan əvəzi Əşraf Ələkbarov bildirib ki, Azərbaycana rəhbərliyin ilk 10 illiyində Heydər Əliyev ölkə iqtisadiyyatında sözün əsl mənasında inqilab edib, respublikada yüzlərlə yeni müəssisə tikilib, neft maşın qayırma sənayesinin yeni sahələri yaradılıb, dəmir yol nəqliyyatı sektorun yenidən qurulub, kimya, yeyinti sənayesi, kənd təsərrüfatının ayrı-ayrı sahələri sürətlə inkişaf etməyə başlayıb. Dünya iqtisadiyyatı üzrə 2-ci kurs tələbəsi Naidə Əzizova Azərbaycan inkişaf strategiyasında Heydər Əliyev dühası adlı çıxışında vurğulayıb ki, dövlət idarəçiliyi sahəsində zəngin təcrübəyə malik olan Heydər Əliyevin müdrik daxili və xarici strateji kursu ölkəni bürümüş, dərin siyasi, iqtisadi, sosial və psixoloji böhran sarsıntılarından çıxararaq müstəqilliyin əbədi yolu ilə inamla irəliləməsi üçün möhkəm zəmin yaradıb. Konfransda Yeni Azərbaycan Partiyasının sıralarına daxil olmuş tələbələri üzvlük vəsiqələri təqdim olunub. Səadət Əliyeva, Suad Əhmədov, Talih Haqverdiyev, UTV Xəbər. Naxçıvan Dövlət Universitetinin Elmi Kitabxanasında Xalq Çalğı Alətləri Kafedrası müdiri, sənətşünaslıq üzrə fəlsəfə doktoru Aynurə Quliyevanın Naxçıvan Yallıları və Türk Musiqi Mədəniyyəti adlı kitabını təqdim etmə mərasimi keçirilib. Universitetin rektoru, Azərbaycan Milli İlmlər Akademiyasının müxbir üzvü Salim Əhərəmov tədbiri açaraq qeyd edib ki, Azərbaycan xalqının milli dəyərlərinin və tarixi yaddaşının bərpasında ümummilli lider Heydər Əliyevin müstəsna xidmətləri olub. Diqqətə çatdırılıb ki, xalq yaradıcılığının ən geniş yayılmış növlərindən biri yallılardır. Rektor kitabın yallılarımızın yaşadılması və qorunması baxımından olduqca dəyərli mənbə olduğunu vurğulayıb. Filologiya üzrə fəlsəfə doktoru Doçent Cülxarə Əhmədova kitab haqqında ümumi söz deyərək bildirib ki, kitab ön söz, 5 fəsil, nəticə və ədəbiyyat siyasından ibarətdir. Dərs vəsaitində ümumilli lider Heydər Əliyevin musiqişünaslıq elmində türkoloji kimi yeni bir sahənin meydana gəlməsi istiqamətində xidmətləri dəyərləndirilir. Naxçıvan yalları ilə türk musiqi mədəniyyətinin müqayisəsi əsasında xalq musiqi sisteminin mükəmməlliyi, bütövlüyü, janr sisteminin qarşılıqlı əlaqələri şərh olunur. Xalq Çalğı Alətləri Kafedrasının müəllimi Zeynəb Yusifova Naxçıvan və Türk yallarının musiqi dili mövzusunda çıxış edib. Qeyd olunub ki, Azərbaycan rəqs sənətinin geniş yayıldığı və ən qədim rəqs elementlərimizin yaşadığı illərdən biri Naxçıvan diyarıdır. Elə rəqs növlərimiz var ki, o ancaq bu yurd üçün xarakterikdir. Naxçıvan rəqsləri birbaşa ənənələrə söykənir və qədim elementləri özündə ifadə edir. Çıxışda Naxçıvanda yayılan yallı nümunələri, təsnifatı və Türk yalları ilə ortaq cəhətləri haqqında geniş məlumat verilib. İncəsənət Fakültəsinin dekanı, sənətşünaslıq üzrə fəlsəfə doktoru Cünay Məmmədova müəllifi qiymətli dərsliyin işıq üzü görməsi münasibəti ilə təbrik edib. Ona
uğurlar arzulayıb. Kitabın müəllifi, sənətşünaslıq üzrə fəlsəfə doktoru Aynurə Quliyeva çıxış edərək universitet rəhbərliyinə göstərilən diqqətə görə minnətdarlıq ifadə edib. Nərmin Zabarova, Cülay Tahirli, Talih Haqverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.